Xeyir olsun, əziz qonaqlar, dəyərli dostlar, mehriban qohum var, hər birinizi xoş gördük. Bu gözəl gündə, bu xoş gündə, bu toy günündə, bu ocağa, bu şənliyə, bu büsata xoş gəlib, səfalar gətirmişsiniz. Allah tala bu gözəllikdən, bu toydan, bu büsatdan, hər birinizin evində, ocağında, subaylarınızdan, arzu elədiklərinizdən, sevdiklərinizdən, doğmalarınızdan qismət eləsin. Həmişə toylarda olasınız. Canımız, anamız Azərbaycanın hər evinə, hər ocağına adətlərimizin ilki, əzəli, gözəli, birincisi, incisi olan toy qismət olsun inşallah. Yenidən Azərbaycan xalqının şənliyini, mənliyini, ismətini, qeyrətini, əzəmətini, torpaqlarını özünə qaytaran Azərbaycanın ən müqəddəs oğulları, şəhidlərimizin ruhunu hörmətlə, ehtiramla Azərbaycan Respublikasının dövlət himninin sədaları altında ayaq üstə anırıq. Qalxırıq ayağa. Azərbaycan Respublikasının dövlət himni səslənir. Sağ olun. Yaşasın Azərbaycanımız. Bir daha bu ailənin doğması, əzizi, Azərbaycanın qəhrəman şəhidi Həmidov Rəsman Mərdan oğlu da daxil olmaqla Türk dünyasının bütün şəhidlərinin müqəddəs ruhu qarşısında baş əyirik. Qazilərimizə, qəhrəmanlarımıza Allah Taladan can sağlığı arzu edirik. Adı dildən, odu qəlbdən getməyən, tarixi var, tarixlərdən itməyən, bu dünyanın tükənməyən, bitməyən gövhəri var, sərvəti var, mülkü var. Nə yaxşı ki, bu dünyanın türkü var. Nəfəs alır, nəfəs verir bu dünya. Yüksəldiksə, hey yüksəlir bu dünya. Tufanlara sinə gərir bu dünya. Güvənir ki, al qumaşdan kürkü var. Nə yaxşı ki, bu dünyanın türkü var. Bu dünyanın mənəm deyən milləti bizdən öyrənibdi mədəniyyəti. Allahı, Quranı, İslamiyyəti, bu millətin kainatı dərki var. Nə yaxşı ki, bu dünyanın türkü var. Bəxtəvər yaradıb Tanrı dünyanı. Ər verib dünyaya o Ərdoğanı, Heydər əfsanəsi, ölməz ilhamı, Türkün atası var, Atatürkü var.
Ne yaxşı ki bu dünyanın türkü var. Allah türkü korusun. Tanrı türkü Azerbaycan halkına yar olsun. Her ocağda toy olsun inşallah. Möhtəşəm Qarabağ şikəstəsi səslənir. Zeynal Əhmədov, Azərbaycan Respublikasının əməkdar artisti Eldəniz Məmmədov. Xoş gördük, həmişə toylarda Nurlan Cəbizadə. Gözəl tarzənimiz, dostluq ansamblı, xoş gördük hər birinizi. Həmişə toylarda olasınız, şadlıqlarda olasınız. Operatorlarımız Səxavət Nəzarov, Qadir Məmmədov. Həmişə toylarda, şadlıqlarda olasınız. Elgün təbrik edirik. Ələsgər, Məsər, təbrik edirik. Eldəniz əmi, təbrik edirik. Bütün ocağın doğmaları, aqsaqqalları, gözləriniz aydın olsun, əziz dostlar. Hər biriniz xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun. Mən də təbrik edirəm bugünkü məclisi. Elgin, gözün aydın olsun, qardaş. Xoşbəxt olsun. Allah çox-çox xeyir versin. Elimizə, obamıza, həmişə belə gözəl günlər qismət olsun inşallah.